Salam kanalımın əziz izləyiciləri. Biz bugün sizinlə Stokesley qəsəbəsinə gəlmişik. Bu qəsəbə İngiltərənin şimalı Yorkshire vilayətində yerləşir və mən bu qəsəbə barəsində bir video hazırlamışdım. Ancaq heç bir məlumat verməmişdim. Ona görə də qərara gəldim ki, yenidən bu gözəl və balaca qəsəbəyə gəlim. Və bu qəsəbə barəsində bildiyim bəzi məlumatları sizin nəzərinizə çatdırım. İngiltərənin şimalı Yorkshire'dəki Leven çayı Tit çayının qoludur. Bu çay Stokesley qəsəbəsinin içərisindən keçib gedir. Mən bu çay və bu çayda yaşayan ördək və ördək balaları haqqında bir videoda paylaşmışam və ümid edirəm ki, siz bu videoya baxmışsınız. Bu qəsəbənin adı 1086-cı illərə aid olan tarixi sənədlərdə çəkilmişdir və 1223-cü ildə İngiltərənin kralı 3-cü Henry burada yarmarka keçirilməsinə icazə vermişdi. Barnet qalasının qurucusu Qaydı Balyon vaxtilə Stokesley'nin ağası olmuşdur. 11-ci əsrin sonunda Kral William tərəfindən Stokesley'nin baronu da elan edilmişdi. 1250-ci ildə Stokesley Eya ailəsinin əlinə keçdi və 1622-ci ildə William Lord Eya Stokesley'ni Richard Foster'ya satdı. ...1301-ci ildə burada 58 ev olmuşdu. 1424-cü ildə isə 128. İllər keçdikcə kənd adlanan Stokesley böyüyüb qəsəbəyə çevrildi. Victoria Avstraliyasına köçüb, orada daimi məskunlaşan ilk ağ dərili qadın məhz bu qəsəbədən olmuşdur. Miss Jane Page 1817-ci ilin fevralın 8-də Stokesley'də anadan oldu və Miss Jane Page 1836-cı ildə həmişəlik Avstraliyaya köçdü. Miss Jane Page'in atası dəniz kapitanı idi və o qərara gəldi ki,
öz ailəsiylə birlikdə Victoria Avstraliyasına köçsün. Avstraliya köçən Jane öz gələcək həyat yoldaşı Stephen Henty ilə tanış oldu və onunla ailə qurdu. Onu deməliyəm ki, Stephen və onun qardaşları Victoria Avstraliyasında məskunlaşan ilk Avropalılar idi.1934 və 1935-ci illər arasında Stokesley'dən həmişəlik köçüb gedən Jane'in xatirəsini anmaq üçün Leven çayının sahillərində ağaclar əkilmişdi. İldə burada 1369 nəfər yaşamışdır. 1851-ci ildə 2040 nəfər, 1901-ci ildə 1642 nəfər, 1961-ci ildə 2529 nəfər. Hal-hazırda isə Stokesley qəsəbəsində 5000-ə yaxın əhali yaşayır. ci ildə Stokesley sıx bir bazar kəndi idi. Burada 8 baqqal, 4 qəssab, 9 dükancı, 4 çörəkçi, 11 çəkmə ustası, 6 dəyirmançı, 3 dərzi, 2 kimyacı, 2 saat ustası, 1 kitab satıcısı və 2 bərbar vardı. Ətrafdakı qəsəbələrdən fərqli olaraq Stokesley-də maşın dayanacağı pulsuzdur və siz burada maşınınızı 2 saat saxlaya bilərsiniz. Siz burada 17-ci və 18-ci əsrin memarlıq üslubunda tikilmiş
binalara rast gələ bilərsiniz. Stokslin mərkəzi küçəsində kiçik mağazalar, kafelər, restoranlar, publar və bir neçə otellər də vardır. Stokslin ətrafında çox gözəl kəndlər və qəsəbələr vardır. Gələn videolarımda mən sizi həmin yerlərlə tanış etmək istərdim. İndi isə bugünkü gəzintimizin sonuna çatdıq. Ümid edirəm ki, siz Stokslini bəyəndiniz. Və əgər bəyəndinizsə, xahiş edirəm, like düyməsini basın, kanalıma abunə olun. Hələlik.